Deməli, biz bu günləri baxın, interneti də sizə görə ilk başdan salmışam, normal, yəni səs problemimiz də olmayacaq. Olsa əgər deyin, amma olma ehtimalı azdır. İlk öncə başlayırıq mürəkkəb efirlərinin izahına, sonra da karbohidratların izahına başlayırıq ki, hər iki bölməni ya 6-cı gün, ya bazar günü mənə təhvil verəcəksiniz. Hər iki bölməni deyəndə bir bölmədirlər. 350 dənə də dünənləri Gülçin hesabladı, dedi ki, testi var. Hamısını yazıb təhvil verəcəksiniz. İndi gəlin mürəkkəb efirlərinin izahından başlayaq. Deyirik ki, oksigenli turşularla, baxın tərifimizdə də qeyd elədiyimiz kimi, turşumuz mütləq oksigenli olmalıdır. İstəyir üzvü turş olsun, istəyir qeyri-üzvü turş olsun, fərqi yoxdur. Amma mütləq odur ki, oksigenli turş olmalıdır. Oksigenli turşular ilə spirtlərin qarşılıqlı təsirindən alınan üzvü maddələrə mürəkkəb efirlər deyilir. Yenə deyirəm, turşu istər üzvü olsun, istər qeyri-üzvü olsun. Bildiyimiz kimi üzvü turşuların hamısı onsuz da oksigenlidir, tərkiblərində çünki karboksil qrupu var. Qeyri-üzvü turşularımız isə, misal üçün H-xlor bildiyimiz kimi oksigensizdir. Yod oksigensizdir. Deməli, bunlar mürəkkəb efir əmələ gətirmir. Mürəkkəb efir əmələ gətirir nitrat turşusu, sulfat turşusu, tərkibində oksigen olan turşularımız qısaca. Deyirik ki, oksigenli turşunun növündən asılı olaraq mürəkkəb efirləri biz üzvü turşuların mürəkkəb efirləri və qeyri-üzvü turşuların mürəkkəb efirləri olmaqla iki hissəyə bölürük. Mürəkkəb efirlərin bizim bu gün əsas öyrənəcəyimiz üzvü turşuların mürəkkəb efirləridir. Yəni misal üçün bir dənə üzvü turşuya yazaq, bir dənə də qeyri-üzvü turşuya aid misal yazaq. Üzvü turşuya misal deyək, qarışqa turşusunun metil efirini. Bu üzvü turşudur. Qeyri-üzvü turşuya misal olaraq deyirik ki, metil nitratı. Misal üçün CH3ONO2. Bu olur metil nitratımız. İndi burada bir şey də var ki, mütləq olaraq, baxın deyirəm yenə, mütləq olaraq buradakı NO2-miz oksigenə birləşir. Baxın, oksigenə birləşir. Bir də metanın nitrat turşusu ilə reaksiyasından belə bir maddə alınır. Bu mürəkkəb efir deyil. Amma bu mürəkkəb efirdir. Aydın oldu? Ardınca deyirik ki, spirtlərin növündən asılı olaraq da mürəkkəb efirləri, bir atomlu spirtlərin mürəkkəb efirləri, çox atomlu spirtlərin mürəkkəb efirləri olmaqla bölürük ki, bunların da hər birinə bir-bir baxacağıq. Mürəkkəb efirlərin ümumi formuluna gəldikdə, deyirik ki, mürəkkəb efirlər karbon turşuları ilə siniflərarası izomerdir. Siniflərarası izomerdirsə, deməli, ümumi formulları eynidir. Biz bilirik ki, karbon turşularından, doymuş bir əsaslı karbon turşularının ümumi formulu CnH2NO2-dir. Eyni ilə mürəkkəb efirlərin də ümumi formulunu biz CnH2NO2 kimi göstəririk ki, burada N-imiz 2-yə böyük bərabərdir. Yəni, ən azı 2 olmalıdır. Daha sonra keçirik mürəkkəb efirlərin adlandırılmasına, sonra sigma, pi rabitə və digərlərinə də baxacağıq. Deyirik ki, mürəkkəb efirləri adlandıran zaman turşunun tarixi adına misal üçün deyirəm. Baxın, burada dedik ki, HCOOCH3. Düzdür. Adını dedik ki, metil, çünki metil turşusunun qalığıdır. Turşumuz metil spirtinin qalığıdır. Turşumuz nə turşusudur? Qarışqa turşusudur. Ona görə bu efirin adı olacaq metil, spirt hissəni birinci deyirik. Sonra turşu hissəsinin tarixi adının sonuna ad şəkli əlavə edirik. Burada qarışqa turşusudur. Qarışqa turşusuna deyəcəyik formiyat. Deməli, bizim mürəkkəb efirlərimizi adlandıran zaman ya istifadə edəcəyik tarixi adından, ya da ki, ad şəkli əlavədə istifadə edəcəyik. Ya buna deyəcəyik metil spirtinin, qarışqa turşusunun metil efiri, ya da deyəcəyik ki, metil formiyat və yaxud da başqa bir misal deyək,
CH3, CO, C2H5. Burada spirt hissəmiz C2H5-dir. C2H5 hansı spirtdir? Etil spirtidir. Onda ya buna deyəcəyik etil spirtinin sirkə efiri, çünki sirkə turşusunun qalığıdır. Ya da deyəcəyik ki, etil asetat. Yəni spirtin adı birinci etil, sonra isə turşu asetat. Və yaxud da deyəcəyik sirkə turşusunun etil efiri. Yəni xahiş eləyirəm bunlara fikir verin. Bir neçəsini adlandıraq. Deyək ki, misal üçün CH3 C 2 qat rabitə, buradan da OCH. Desəm bunu adlandırın, nə deyəcəksiniz? Ya deyəcəksiniz metil asetat, ya da deyəcəksiniz ki, sirkə turşusunun metil efiri tarix adından istifadə edərək. Və yaxud da burada CH3 olmasın, olsun C3H7. Bu zaman deyəcəksiniz ya sirkə turşusunun propil efiri, ya da propil asetat. Çünki sirkə turşumuza biz asetat turşusu da deyirik, qarışqa turşumuza formiat turşusu da deyirik. İki cür adlandıra bilirsiniz qısaca. Biri tarix adlarından istifadə etməklə, bir də adlarının sonuna ad şəkilçisi əlavə etməklə. Tarixi adından istifadə edəndə birinci turşunun adı, sonra spirtin adı, belə adi ad şəkilçisi əlavə etməklə isə birinci spirtin adı, sonra turşunun adı. Yəni sirkə turşusunun etil efiri, bir də etil asetat və yaxud da etil formiat qarışqa turşusunu nəzərdə tutubdur. Dedik ki, bizim mürəkkəb efirlərimiz turşularımız ilə siniflərarası izomerdir. Amma uşaqlar, mürəkkəb efirlərdə belə bir şey var ki, siz mürəkkəb efirlərdə sigma, pi rabitə və s. digərləri tapmaq üçün düsturda çaşacaqsınız. Düstur kimi istifadə etməyəcəyik burada. Formulu yazıb tapmalısınız. Fikirləşin də, bunun tərkibində həm turşunun qalığı var, həm spirtin qalığı var. Yəni bizim əvvəl digər birləşmələrdə olduğu kimi formula əsasən çıxardırdıq. Burada çıxartmaq bizə çətin olacaq. Yəni necə çətin olacaq, başa düşməyəcəyik. Ona görə mürəkkəb efirləri mən həmişə uşaqlara tapşırıram ki, yazıb tapın. Misal üçün vermişəm etil asetatı, yəni sirkə turşusunun etil efirini, bu maddəni. Deyirəm ki, burada sigma rabitə sayını tapın. Artıq siz bunu biləndən sonra yazmağı bacarmalısınız. Deyəcəksiniz ki, karbona birincidə 3 dənə hidrogen birləşib, çünki CH3-dür. Bu digər karbona oksigen arasında 2 qat rabitə, bir dənə oksigen qoyduq. Yazırıq CH2, CH3. İndi fikirləşin, buradakı sigma rabitələr nə qədərdir? İlk öncə hidrogenin sayı toplayırıq. 1, 2, 3, 3-ün üstünə 3, 6, 6-nın üstünə 2, 8. Düzdür? Desəm ki, digər sigma rabitələri də hesablayaram. 1, 2, 3, 4, 4 dənə. Düzdür? Oldu 12 dənə. Pi rabitə deyəndə bir dənədir. Əgər turşu doymuşdursa, spirt də onsuz da doymuşdursa, bu zaman bu cür hesablayırıq. Amma əgər doymamışdırsa, indi orada formul dəyişəcək. Gəlin indi buna uyğun bir formul çıxardaq. Dedik ki, CnH2NO2-dir, düzdür? Ona deyin görün mənə, karbon-karbon arası sigma rabitə nəyə bərabər olacaq? Görüm kim deyə biləcək, karbonun sayı n-dirsə. Karbon-karbon arası sigma rabitə burada nə qədərdir? 3 dənə olmayacaq. N-2. N-2 olacaq, çünki 2 dənədir. Baxın, biri buradadır, biri buradadır. Arada oksigen var, axı, elə bil ki, o 2 dənə karbon atomunun arasındakını yox eləyibdir. Ona görə bunlarda karbon-karbon arası sigma rabitə N-2-dir. Yaxşı, karbon-hidrogen arası ilə hidrogenin sayıdır, 2N-dir. Çünki bütün hidrogenlər, fikir verin, ancaq karbona birləşibdir. Karbon-oksigen arası da sigma rabitə nə qədərdir? 2 dənədir. Düzdür? İndi toplayıram hamısını, olur 3N. Deməli, mürəkkəb efirlərdə sigma rabitə sayı nə qədərdir? 3N-dir.
Amma yenə deyirəm, mürəkkəb efirləri yazıb tapmaq düstur kimi tapmaqdan, düstur kimi əzbərləməkdən daha yaxşıdır. Mən sadəcə başa salmaq üçün bunları deyirəm. Əgər Müəllimə, orada serum var. bəli, Karbon, oksigen. Niyə ona 2 yazdıq ki? ona heç yazmadım ki. Karbon ilə oksigenin biri, gözlə işarəliyim. Biri budur, biri də budur. Aha. Ona görə 2 yazdım. Bəs o birisi C2H5 ilə oksigen arasında olmur. Düz deyirsən. Orada 3 dənə yazmalıydım. Heç ona fikir verməmişim. 3 dənə yazıram, cavab da olur 3n+1. Görürsən, adam çaşır. Düz deyirsən, Hafizə, orada Müəllim, da var. O biri də var. Bəli. mən oksigen birləşən karbon var ortadakı. CH2 birləşən. Aha. O birli karbon atomudur. Bəli, o birli karbon atomu deyil, ona gələcəkdim. Uşaqların hamısı çaşır Evet. onda deyəndə. Elə bilirlər 4 dənə Mən xətt bir dənə tamam var, elə deyim, 4 çox olan yəni. 4-düdür. Xeyr, 4-dü deyil. Ümumiyyətlə birlisi, ikilisi, üçlüsü o deməkdir ki, karbon atomu əlavə bir karbon atomu ilə birləşib. Əgər başqa bir karbon atomu ilə birləşməyibsə, deməli heç o sıfırlıdır, heç nəyi yoxdur. Karbon atomuda neçə dənə karbon atomu ilə birləşib? Bir dənə. Deməli neçəlidir? Birlidir. Aydın oldu? Desək ki, burada karbon atomlarının hibridləşmə vəziyyəti, əgər turşu və spirt hər ikisi doymuşdursa, bir dənə bu CO-dakı karbon atomu sp2-dir. Qalanları sp2 hibridləşmə vəziyyətindədir. Bunları da müəyyən etməyi bacarmalıyıq. Sonra əsas lazım olanlar bunlar idi. Bunları dedik. Sonra keçirik. Sizə sual kimi verə bilər ki, bəs bura nə qədər elektron buludu iştirak edib? Elektron buludu rabitə sayının 2 mislidir. Ümumi rabitə sayını tapıb vururuq 2-yə, cavabı da alırıq. Sonra gəldik nəyə? Biz deyirik ki, turşular ilə bizim mürəkkəb efirlərimiz siniflərarası izomerdir. Yəni necə? Misal üçün, sirkə turşusunun Sirkə turşusunun efirini yazaq. Sirkə turşusu CH3COOH-dır. Düzdür, tərkibində 2 dənə karbon atomu varsa, bu bir cür efir əmələ gətirəcək. O da qarışqa turşu, yəni bir cür efirlə izomer olacaq. O da qarışqa turşusunun metil efiri ilə. Amma tərkibində 3 dənə karbon atomu olan olsaydı, C2H5COOH, o 2 cür izomer əmələ gətirəcəkdi. İlk öncə qarışqa turşusunun etil efiri, bir də sirkə turşusunun metil efiri. Hər ikisi ilə izomer olacaqdı. Elə bilin ki, birində karbonun, turşu hissədə karbonun sayını çox qoydum, spirtdə az, digərində isə əksinə. Yəni bu tip suallar sizə düşə bilər ki, mürəkkəb efir verir, deyir ki, turşu verir, deyir ki, neçə növ mürəkkəb efirdən izomer əmələ gətirir. Misal üçün, C2H5COOH-ın mürəkkəb efir kimi 2 dənə izomeri var. Və sual kimi verə bilər. Qarşınıza çıxacaq nə vaxtsa, görəcəksiniz. Sonra bunları dedik. Gəldik mürəkkəb efirlərin alınmasına. Mürəkkəb efirlərimiz bizim spirtlərimiz ilə turşularımız arasında gedir. Bunu spirt dərsində də, turşu dərsində də demişik. Turşudan OH, spirtdən H qopur. Misal üçün ən sadəsini yazaq. Qarışqa turşusu üstə gəlinsin metil spirti. Bu zaman sulfat turşusu iştirakında gedir əsasən. Turşudan gedir OH, spirtdən gedir H. Nəticədə alınır HCOO, CH3. Əslində sizə burada desə ki, turşu qalığı hissəsi hansıdır? Turşu qalığı hissəsi HCO-dur. Spirt qalığı isə OCH3-dür. Yəni bunu da ayırd eləməyi müəyyən edin. Bəzən deyər ki, turşu qalığı hissəsində neçə atom var? Yəni müəyyən eləməyi bacarmalısınız. Yadınızda saxlayın. Sonra bunları misal dedik. İstənilən Həm dedik turşu qalığı hansı olduğunu. Turşu qalığında turşudan OH-ı çıxmısansa nə qalıbdır? HCO qalmayıbmı? Turşu qalığıdır. Buna birləşən oksigen ilə CH3 isə spirt qalığıdır. Bu spirtdir, bu da turşudur. Elə bil ki, turşudan OH-ı çıxırsan, o hissəni çıx da. Spirtdən isə H-ı. Sonra deyirik mürəkkəb efirlərin fiziki xassələri.
alınmasını dedik, fiziki xassələrini deyək. Deyirik ki, kiçik molekul kütləli mürəkkəb efirlərimiz otaq temperaturunda mayedirlər. Amma kütlələri artdıqca onlar bərk hala keçirlər. Yəni digər kütləsi böyük olanlar bərk haldadırlar. Mürəkkəb efirlərin xarakteri xoş iyli, ətirli iyləri var deyə elə ətriyyatda mürəkkəb efirlərdən istifadə edirlər. Demək olar ki, çiçəyin iyi, nə bilim, ədviyyatların iyi, hamısı mürəkkəb efirlərin iyi ilə xarakterizə olunur ki, mürəkkəb efirinin iyi meyvə iyinə oxşuyur bəziləri ədviyyata, bəziləri çiçəyə və s. Deyirik ki, mürəkkəb efirlərdəki karbonun sayı, yəni kütlələr artdıqca təbii ki, qaynama temperaturu artacaq, ərimə temperaturu artacaq, izomerlərinin sayı artacaq və s. Amma biz bilməliyik ki, mürəkkəb efirlərin ilə turşuları müqayisə eləyəndə tərkiblərində eyni sayda karbon atomu olanlarda turşuların qaynama temperaturu mürəkkəb efirlərdən daha çoxdur. Misal üçün, bayaqları yazmışdım sirkə turşusu və qarışqa turşusunun etil efirini. Desəm, hansı daha tez qaynayar? Deyirsən ki, qarışqa turşusunun etil efiri. Niyə? Çünki onlar arasında hidrogen rabitəsi yoxdur. Və yaxud da spirtlər ilə müqayisədə C3H7OH ilə yenə ən tez qaynayan mürəkkəb efirdir. Çünki spirtin tərkibində hidrogen rabitəsi var, amma mürəkkəb efirdə yoxdur. Yoxdur deyə o daha tez qaynayacaq. Sonra keçirik bizim mürəkkəb efirlərimizin kimyəvi xassələrinə. Bizim mürəkkəb efirlərimiz suda hidroliz edir, yəni misal üçün, qarışqa turşusunun bayaqdan eyni şeyi yazırıq, eyni maddəni yazırıq. Qarışqa turşusunun metil efiri, yəni metil formiyyatı suda hidroliz etdirdikdə buradan alınacaq. Bu suda hidroliz dönən prosesdir. Suda hidrolizindən alınacaq uyğun turşu və spirt, yəni bu qarışqa turşusudursa, buradan alınacaq qarışqa turşusu və metil spirti. Daha sonra natrium OH ilə reaksiyası ilə eyni maddəni yazacağam. Bu artıq dönməyən prosesdir. Çünki burada bizim alınacaq duzumuz. Duzumuz alınır deyə reaksiya axıra qədər gedəcək. Buradan alınacaq H karbon O10 natrium. Bir də spirtimiz alınır. Spirtimiz zəif elektrolitik rolunu oynayır deyə elektrik cəryanını keçirmir axı, zəifdir. Ona görə dönən proses deyil, dönməyən prosesdir bu reaksiya. HCO10 natrium və nə olacaq? CH3OH. Daha sonra istənilən mürəkkəb efiri bu cür reaksiyaya verib uyğun turşunun natrium duzunu və metil spirtini ala bilərik. İndi mən birini yazıram da, burada qarışqa turşusu olmasın, sirkə turşusu olsun və yaxud da propion turşusu olsun, izoyağ turşusu. Fərqi yoxdur da, eyni cür alınacaq. Uyğun turşunun natrium duzu və spirtimiz. Aydın oldu. Mürəkkəb efirlərimizin bir digər xüsusiyyəti də doymamış mürəkkəb efirlərimiz polimerləşmə reaksiyasına daxil olur. Bu da bizim üzvü şüşəmiz buna aiddir. Üzvü şüşənin monomeri, indi üzvü şüşəni keçəndə görəcəksiniz, monomerini yazaq. Metil metaakrilatdır bunun adı. N-molunun polimerləşməsindən mürəkkəb efirlərə aid üzvü şüşənin monomeri alınır üzvü şüşəmiz, yəni metil metaakrilat. Adı üzvü şüşədir, polimetil metaakrilat. İki qat rabitə olan tərəfdən çıxmalıdır deyə xətlərimiz. Bunu belə yazırıq eyni dəfə. Bunu burada öyrənməyinizə ehtiyac yoxdur. Çünki biz polimerlərdə bu üzvü şüşənin alınması və s. haqqında çox geniş danışacağıq. Və yaxud da biz akrilat turşusunu keçmişik, metaakrilat turşusunu keçmişik də, alınmasını da yaza bilərsiniz. Akrilat turşumuz, metaakrilat turşumuz budur, COOH. Üzərinə metil spirtini gəlirəm.
efirləşmə reaksiyasına verirəm və nəticədə metil metakrilatı alıram ki, sonra da onu polimerləşdirib üzvü şüşə alıram. Bu da oldu bizim mürəkkəb efirlərimizin əsas xassələrindən biri. Bu oldu mürəkkəb efirlər haqqında məlumatımız. Sonra keçirik yağlarımıza. Bizim yağlarımızın özü də mürəkkəb efirdir. Sadəcə yağların tərkibində müxtəlif spirt yoxdur. Həmişə bütün yağların tərkibində bir növ spirt qalığımız var. Gliserin. Ona görə deyirik ki, gliserin ilə bir əsaslı ali karbon turşularının efirləşməsindən yağ əmələ gəlir. Hər zaman yağın tərkibində gliserin qalığı var. Gliserin turşumuzu yazırıq. Turşumuzu nə deyir? Spirtimizi beyincəkli CH2 H-larını yazırıq təbii ki. Üzərinə gələk ali karbon turşuları. Ali karbon turşuları deyəndə stearian turşusu, palmitin turşusu, nə bilim, linolil turşusu və s. nəzərdə tutulur ki, bunları sizlə sual-cavab eləyəcəm. Evə çünki vermişdim. Üzərinə gəlirik, misal üçün stearian turşusu. Stearian turşusunu gələndə tərsinə yazacağam ki, başa düşün. COOH buradan xətti qoyum ki, qarışmasın. C17H35. Elə bilin ki, bundan 3 mol reaksiyaya girirdi. Day, bura 3 yazdım, bilin. 3 molun hərəsi turşudan qopur OH, gəlir gliserinin bir dənə OH qrupundakı hidrogen atomunu götürür və nəticədə əmələ gəlir stearian trigliseridir. Yəni, belə. Yazım qoy. Deməli, bizim yağlarımızdan bir növü. İndi əsas məsələ nəyi bilmək lazımdır? Bu yağlarda eyni karbon turşusunun da qalığı ola bilər. Müxtəlif karbon turşusunun da qalığı ola bilər. Doymuş da ola bilər, doymamış da ola bilər. Yəni, biri C17H35-in qalığı, biri C15H31-in qalığı və yaxud da C17H29-un qalığı və s. hamısı ola bilər. Bu dediklərimizdən Bəs buradakı o CO hara getdi? Nə? Yazmamışam onu. CO Doğru, yazmamışam. CO da var. Beynim qarışıb yazmamışam. CO-su da var bunların arasında. Düz deyirsən. Aha. Sonra deyirik ki, yağların ümumi formulunu belə göstəririk. Gliserinin qalığını yazırıq. Baxın, bu hissə, indi yazdığım hissə gliserin qalığıdır. Gliserin qalığına birləşir CO H35, R1 yazımda. Burada niyə mən 17H35 yazdım? Yəni, müxtəlif radikallar ola bilər. Burada ümumi yazıram. R1. İndi bu gliserin qalığına birləşən turşu qalıqlarımız eyni də ola bilər, müxtəlif də ola bilər. Yəni, bunun bir fərqi yoxdur. Hətta birinə birləşib digər ikisinə birləşməyə də bilər. Mol miqdarından asılı da. Bu da oldu bizim yox, yağlarda hamısına birləşəcək o heç. Amma ümumiyyətlə deyirəm ki, yəni birinə də birləşib, birinə də birləşməyə bilər. Bu da oldu bizim yağlarımız. Deyirik ki, əgər turşunun tərkibində eyni turşu qalıqları varsa, yəni hamısı, misal üçün, stearian turşusudursa üçü də, bu sadə yağlar adlanır. Yox, müxtəlif turşuların qalıqları varsa, bu mürəkkəb yağlar adlanır. Yəni, qarışıq yağlar adlanır. Aydın oldu. Deyirik ki, bizim bildiyimiz, yəni təbii yağ deyəndə, nə bilim, nehrə yağıdır və s. Təbii yağların tərkibində xətti quruluşlu yağ qalıqları olur. Buna əsasən də deyirik ki, heyvan mənşəli yağlarımız əsasən bərk halda, bitki mənşəli yağlarımız isə əsasən maye halda olur ki, heyvan mənşəli yağlardan balıq yağı heyvan mənşəli olmasına baxmayaraq mayedir. Kakaosun yağı isə deyirik ki, bitki mənşəli olmasına baxmayaraq bərkdir. Yəni, ümumiyyətlə, hər birinə aid eləmirik də, istisna hallarımız var. Amma belə ümumilikdə heyvan mənşəli yağlarımız bərk, bitki mənşəliləri isə
maye haldadır. Deyirik ki, bərk yağların tərkibində doymuş yağlar, yağ turşularının qalıqları olur. Maye yağların tərkibində isə doymamış, yəni iki qat rabitəsi olan yağ turşularının qalıqları olur. Bərk qalıqlarda ən çox, bərk yağlarda ən çox palmitin turşusunun qalığına və steryan turşusunun qalığına, yəni C17 ilə C15-ə rast gəlinir deyə biz də orta məktəbdə elə bu iki turşu haqqında əsasən danışırıq. Maye yağların tərkibində isə olein turşusu, linol turşusu, linolin turşusu rast gəlinir ki, elə onların formulunu da biz karbon turşusu mövzusunda geniş öyrənmişik. Sonra keçirik yağların fiziki xassələrinə. Yağları biz bildiyimiz kimi suda praktik olaraq həll olunurlar. Su ilə qarışığını durultma üsulu ilə ayırırıq. Üzvü həlledicilərdə yaxşı həll olurlar. Kimyəvi xassələrinə gəldikdə isə mürəkkəb efirlər kimi xassələrə malikdir. Suda hidroliz edirlər. Bu prosesimiz dönəmdir. Natrium OH ilə reaksiyaya girirlər, hidroliz edirlər. Bu prosesimiz dönməyədir. Bir də doymamış karbon turşularımızın qalıqları olan mürəkkəb efirlərimiz var ki, onlar hidrogen ilə hidrogenləşirlər. Çevrilirlər bərk yağlara. Gəlin indi bunlara misal yazaq. Misal üçün steryan turşusunun yağını yazaq. Bunun üzərinə suyu gəlsən, bu proses dönməyəndir. Dönəndir, üzrü sayın. Su ilə hidrolizindən 3 mol su gəlməliyəm. Hidrolizindən alınacaq gliserin, bir də formulunu yazmıram. Gliserin, bir də steryan turşusu. Amma natrium OH olsaydı gliserin və steryan turşusunun natrium duzu, yəni C17, H35, COO natrium əmələ gələcəkdir. Tərkibində iki qat rabitə olanlar, yəni doymamış turşu qalıqları da özlərinə hidrogeni birləşdirib maye yağlar bərk yağlara çevrilir. Bunları dedik. Sonra gəlirik əsas məsələyə, sabuna və sintetik yucu vasitələrimizə. Deyirik ki, sabun. Ali karbon turşularımızın natrium və kalium duzları sabun adlanır. Ali karbon turşusu dedikdə, dedik ki, steryan turşusu nəzərdə tuturuq əsasən ki, bizim C17, H35, COO natrium və C17, H35, COO kaliumumuz duz adlanır. Natrium duzumuz bərk, kalium duzumuz isə mayedir. Yəni, bərk sabun əmələ gətirir C17, H35, COO natrium nə? Maye duzu isə əmələ gətirir steryan turşusunun kalium duzu. Yəni, kalium stearat. Sonra deyirik ki, sabunların alınması. Sabunların alınmasında palmitin və steryan turşularından istifadə edirik. Palmitin və steryan turşusunun üzərinə natrium OH gəlməklə və yaxud da kalium karbonat gəlməklə bərk və yaxud da maye sabunu alırıq. Misal üçün C17, H35, COOH-ın üzərinə natrium OH gəlirəm. Reaksiyadan alınacaq artıq C17, H35, COO natrium və nə alınasıdır? Natrium gəldi bura, H2O. Və yaxud da kaliumu da bu şəkildə ala bilərik. Yenə deyirəm, natrium duzu bərk, kalium duzu isə maye halda olur. Sonra deyirik ki, sabunlarımız normalda cod olmayan suda yaxşı köpüklənir. Amma cod olan suda köpüklənmirlər. Bunun səbəbi nədir? Çünki cod suyun tərkibində kalsium hidrokarbonat, maqnezium hidrokarbonat olur ki, bizim sabunumuz, yəni C17, H35, COO natriumumuz gəlib maqnezium hidrokarbonatı ilə reaksiyaya girir
Reaksiya nəticəsində də alınır C17H35, COO 2 dəfə maqnezium, yəni sterian turşusunun maqnezium efiri, maqnezium duzu, maqnezium stearat, karbon qazı salınır bir də. Baxın, bu maddə çöküntü əmələ gətirir. Çöküntü əmələ gətirir deyə sod suyumuzda köpüklənmir. Ona görə deyirik ki, köpüklənmə baş vermir. Sabunlarımızdan fərqli olaraq bizim sintetik yuucu vasitələrimiz cod suda da köpüklənir. Niyəsini indi izah edəcəm. Deyirik ki, ali bir atomlu spirtlərin, ali bir atomlu spirt deyəndə karbonun sayı 12 ilə 18 arası nəzərdə tutulur əsasən. Ali bir atomlu spirtlərin sulfat turşusu ilə əmələ gətirdikləri mürəkkəb efirlərin natrium duzu sintetik yuucu vasitə adlanır. Ümumi formullarını göstərdikdə, misal üçün aiddir bizə C12, H25, dəqiqə alınmasını da deyəcəyəm. Səliqəsiz yazdım, qoy yazım. C12, H25, OH, ali karbon spirtidir, bir atomlu spirtdir. Bunun üzərinə gələcəyəm sulfat turşusunu. Sulfat turşusunu açıq şəkildə yazsam belə yazaram. OH, yəni SO2 2 dənə OH birləşibdir. Bu zaman turşudan, yəni sulfat turşusundan OH spirtdən H qopacaq. Reaksiya nəticəsində əmələ gələcək C12, H25, O, CO2, OH. Daha sonra əmələ gələn mürəkkəb efirinin üzərinə natriumu gəlirəm və ya da natrium OH-ı gəlirəm. Bu zaman natrium gəlib H-ı çıxardacaq və reaksiya nəticəsində əmələ gələcək C12, H25, O, CO2, O, natrium. Baxın, bu maddə adlanır sintetik yuucu vasitə. Sintetik yuucu vasitə cod suda belə köpüklənir. Çünki sintetik yuucu vasitədən natrium çıxıb əvəzinə maqnezium gəlsə belə bu maddə suda həll olur. Suda həll olduğuna görə cod suda belə köpüklənir deyirik. Bu da oldu sizin sintetik yuucu vasitəniz. Sintetik yuucu vasitə ali spirtlərin, yəni karbonun sayı 12 ilə 14 arası olan spirtlərin sulfat turşusunun mürəkkəb efiri natrium duzudur. Bu da oldu sizin mürəkkəb efirləriniz. Bunu verim yaddaşa.